Salam, hər vaxtınız xeyir dəyərli müştərilərim. Bu günləri Xırdalan şəhərində düşmə bir qiymətə Xırdalanda 26-cı məhəllədə əsas yoldan 50 metr içəridə 3 otaqlı kubcalı həyət evi çəkişə gəlmişəm. Evimizin giriş hissəsidir. Həyəti yoxdur. Girişdə bizi mətbəx qarşılayır. İsti sistemi kombidir. Tam əşya satılır. Hazırda evimizdə yaşayış var. Baxın, belə göstərim. Buradan girişdə baxın, girişdə burada sol tərəfdə yataq otağıdır. Baxın, təmirlidir. Koridordan keçirik bura evimizin zalına. Evimizin zalıdır. Bura evimizin zalıdır. Çox da geniş zalı var. Pəncərəsi də çölə baxır. Baxın. Tam təmirlidir. 53 min manata start qiymət çıxıb satışa. Keçirəm evimizin üçüncü bir otağını da sizə göstərim. Bu da evimizin üçüncü bir otağıdır. Balaca bir detski otaqdır. Və bu da sonda evimizin sanitar qovşağı. Aksesuarları hamısı tam qaydasında. Evimizin dediyim kimi start qiyməti 53 min manata təyin olunubdur. Kubcalıdır, əşyalı satılır. Kürsülüdür, təmirlidir. Məndən bu qədər. Kanalımıza abunə olub bəyən düyməsini vurmağı unutmayın. Sağ olun.